Ermənistan Qarabağdakı müddətli hərbi qulluqçularını təcili bölgədən çıxarmağa başlayıb. Belə bir iddia ilə Yerevan Today saytına çıxış edib. Sayt hərbiçilərin gecə saatlarında İravandan göndərilən avtobusla Ermənistana göndərildiyini bildirib. İravana gətirilən hərbiçilərin burdan evlərinə buraxıldığı vurğulanıb. Bununla belə sayt hərbiçilərin Qarabağının hansı bölgəsindən çıxarıldığını yazmayıb. Qeyd edək ki, bənzər iddia ilə müxalifət ifdad Tiqran Abrabyan da çıxış edib.